Müğənni İzzət Bağırovun 2 aylıq gözə görünməzliyi nəhayət ki, sona çatdı. Kameramız önünə keçib yeni filmi haqda danışan sənətçi ekskluziv açıqlamalar verdi. Ərsəyə gətirdiyi işdən hələlik ehtiyatla danışan İzzət Bağırovun özəl səbəbləri də var. Ətrafındakı bəzi insanlardan şikayətlənən müğənninin dostlarının sayı da günü-gündən azalır. Qısa müddət şov biznesdən əlini ətəyini çəkib. Olub bitəni kənardan izləyən müğənni İzzət Bağırov nəhayət ki, çoxdandır gözlənilən filmi yekunlaşdırıb. Mən bu filmimdə bu ssenarim tamamilə mənə məxsusdur və hətta ssenarin içində olan bütün dialoqları da özüm yazmışam və dialoqlardan da hətta rejissorumuz bizim kənara da çıxmır. Nə yazmışamsa onu da çəkib. Mən sadəcə filmi özüm də çəkə bilərdim, amma o artıq başqa bir yükdür. Çünki artıq başqa bir həm də məsuliyyətdir. Samir Qulamov, onu maşallah hamı da gözəl tanıyır filmlərindən, çəkdiyi işlərdən, gördüyü işlərdən. Və filmi ona dəvət, oturduq, dəvət eləmədim, oturduq, söhbət elədik. Dedim, Samir, bir dənə sən ssenari oxumaq istəyirəm. Elə görüşdü, gəlir burada oturduq, mən ssenarin danışdım ona. Dedi ki, çəkək, başlayaq çəkməyə. Dedim, tutdunmu sənə filmi, qətiyyət çox tutdu. Çəkib, bunu bir sənə çəkərəm, belə elədi. Hələlik filmin adını açıqlamayan müğənni bunu ayaq tutub yeriyən oğurluq məsələləri ilə əlaqələndirdi. Efirdə deyə bilmirəm niyə. Oğurluq baş alıb gedir. Dəhşət deyə hamı bir-birindən nəsə güdür. Bir həftədən sonra sənki çıxacaq, onunki bugün çıxır, tez səndən təzə birdən yaxşı söz eşidib, gör ki, daha yaxşıdır. Tez götürüb onu ora qoyur, ya bunu nə səbəb fikirib, sənə oğurluq tez eləyir. Ona görə də filmin adını açıqlaya bilməyəcəm. Film dramaturgiyadır, dramadır. İki ailənin həyatında baş verəcək, evlərin içində verəcək böyük bir problemlərdən söhbət gedir. Həqiqətən çox böyük bir problemdir, problemlər də orada faciəvi problemlərdir. Filmdəki aktyor heyətindən ağız dolusu danışan müğənni onların ustalıqlarını yerə göyə sığdıra bilmədi. Aktyorlar mənim atamın obrazını orada Kazım Abdullayev canlandırıb. Kazım mənim çox sevdiyim bir insandır, şəxsiyyətinə özünə də bir hörmətim var. Mənim bundan qabaqki filmimdə də oynamışdı. Anam obrazında Xalidə xanım ana obrazını yaradıb, elə ana oğul kimi də elə orada o məhəbbət istiliyi vermişik. Əjdər müəllim çox gözəldir obrazını oynayıb. Əjdər həmişə belə kriminal obrazları çox gələ, mənfi obrazda çox gözəldir, yaradır. Elə burada da mənfi obrazdır. Və qarşı tərəfdə Əjdər bəyin xanımını Mehriban Xanlarova oynayıb. Mənim tərəf müqabilim Gülşən Hüseyin Laktirisa Mehribanın qızını oynayır. İnanmazdım ki, Vüqar Muradov bir dublə insan belə şoka düşmüşdüm də mən. Biz özümüz belə, o bizdən onu istədi, açıq özü istədi, dedi ki, bir də mən rol verim də. Özüm şəxsən maht məhtəl qaldım ki, Vüqar, ki də aktorluq elə, valla ki də aktorluq elə. İzzət bu qədər heyəti bir araya toplasa da, yaxın dostu Anar Heybətovu ekran əsərinin ssenarisinə daxil etməyib. Mənim ən yaxın dostum Anar Heybətovdur, amma mən o filmdə ona rol verməmişəm. Həmin ərəfələrdə də Anar 4 serialda oynayırdı. 3 yoxsa 4 serialda oynayırdı. Anarın ümumiyyətlə həqiqətən söz var, deyə başımı qaşımağa vaxtım yoxdur ya. Həqiqətən də Anarın başını qaşımağa vaxtı yox idi. Və mən deyəndə Anar, mən icazə halallığım ver, çünki mənim dəfələrlə kliplərimdə Anar oynayıb, konsertlərimin həmişə aparıcısı Anar olub və filmimdə Anar Heybətov rol alıb oynayıb və belə, amma ki, bunlara baxmayaraq bu filmdə Anar tamamilə yoxdur. İzzət Bağırov filmdə hətta öz oğlunu çəksə də, övladlarından heç birini nə şov-biznesdə, nə də aktyorluqda görmədiyini söylədi. Evladlarımdan birini, Rızanı filmə çəkmişəm, çünki orada son, o da sonluqdadır. Mənim evladım deyil orada filmdə, mənim dostumun evladı olur. Bacımın evladı olur. Yəni ki, Aysiyanın dünyaya gətirdiyi evlad uşaq, oğlan uşağı lazımdır bizə. Çünki orada ben de filmdən istəmirəm danışam. Həmin o rolu mənim oğlum Rızaya həvalə elədi. Mən istəmirəm onlar heç biri sənətdə olsunlar, aktyor olsunlar, müğənni olsunlar istəmirəm. Çünki əzab əziyyətdir, çətinlikdir. Biz də sonda İzzət Bağırovun filminin uğur qazanmasını və davamının gəlməsini arz edirik.